Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ukrayna Türkiyəni göyərtəsində silah olan Rusiya gəmiləri üçün İstanbul boğazlarını bağlamağa çağırıb. Bu gəmilər müxtəlif məhsulların daşınması adı altında Aralıq dənizindən Qara dənizinə gəlirlər. Kaim Az xəbər verir ki, bu barədə Tayval Street Journal məlumat yayıb. Nəşriyyə edir ki, gəmilər Rusiyanın Suriyadakı bazasından yola düşür, daha sonra İstanbul boğazlarından keçərək Qara dənizə üzür. Bu boğazlar Türkiyənin nəzarətindədir və Aralıq dənizindən Qara dənizin sularına daxil olmaq üçün yeganə yoldur. Amerika nəşri avqustun 27-sində Qara dəniz limanına Su-300 Zenit raket komplekslərini daşıyan Sparta ilk gəmisindən bəhs edir. Gəmi Rusiyanın Obaran Logistika şirkətinə məxsusdur. Rusiya Müdafiə Nazirliyi ilə əməkdaşlıq edir və ABŞ-ın sanksiyaları altındadır. Ruslar bu gəmi ilə Qara dənizə zeytun yağı daşıdıqlarını iddia edirlər.